Sabahınız xeyir olsun. Ardından devam edelim. Hoş gördük. Bəli, kısa fasıldan sonra yeniden buradayıq ve qonağımız var bizimle beraber. Tələbələrin təcrübə keçmə qaydalarında yenilik var. Bu yenilik nədən ibarətdir? Bu barədə bizim studiyamızın qonağı Elm və Təhsil Nazirliyinin Elm və Ali Təhsil Siyasəti Şöbəsinin baş məsləhətçisi Vüsalə Qurbanova danışacaq. Vüsalə xanım, sabahınız xeyir. Vüsalə xanım, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Sabahınız xeyir. Sağ olun. Siz yaxşı olasınız. Biz de yaxşıyıq. Təşəkkür edirik. Biz dedik ki, tələbələrin təcrübə keçmə qaydalarında yeniliklər var. Əvvəlcə bu yeniliklərdən elə başlayaq ki, həmkarımız sözünə qüvvət. Hansı yeniliklərdir? Bunu açıqlayaq, sonra suallarımız olacaq. Tələbələrin deməli təcrübə keçmə qaydaları sonuncu dəfə Nazirlər Kabinetinin qərarı ilə 2008-ci ildə qəbul olmuşdur və göründüyü kimi üzərindən kifayət qədər vaxt keçmişdi. Bu yeniliyə ehtiyac duyulurdu. Düzdür, onun zərurəti başqa bir deməli məqam oldu ki, onu bizi zəruri elədi, məcbur etdi ki, həmin qaydaları dəyişək. Amma ilk öncə sualınıza qayıdım yeniliklərlə bağlı. Əvvəlki qaydalarda təcrübənin iki növü müəyyən olmuşdu. Yalnız tədris təcrübəsi və istehsalat təcrübəsi. Yeni qaydalarda bu növlər tədris təcrübəsi, istehsalat, pedagoji, elmi tədqiqat təcrübələrinə ayrılırdı. Eyni zamanda diplom qabağı təcrübə. Əvvəlki qaydalarda diplom qabağı, elmi pedagoji və elmi tədqiqat təcrübəsi istehsalat təcrübəsinin tərkib hissəsi idi. İndi isə o hər biri ayrı-ayrılıqdadır və bakalavriyat səviyyəsində tədris, istehsalat və diplom qabağı təcrübə nəzərdə tutulub, magistratura səviyyəsində isə elmi tədqiqat və elmi pedagoji təcrübə nəzərdə tutulub. Digər yenilik ondan ibarətdir ki, əvvəlki qaydalarda təcrübənin ümumiyyətlə məqsədi nə idi, tələbələrə nə üçün lazımdır, hansı istiqamətdədir, bu istiqamətlər, bu məqsədlər öz əksini tapmamışdı. Yeni qaydalarda biz həmin məqsədləri qeyd etmişik. Əlbəttə ki, orada ümumi məqsədlərdir. Ali təhsil müəssisəsi və yaxud orta ixtisas təhsil müəssisəsi təcrübə proqramını hazırlayarkən detallı olaraq hər bir deməli saydığım növlərin məqsədlərini öz proqramlarında qeyd edəcəklər. Və əvvəlki qaydalarda göstərilirdi ki, təcrübənin məqsədi, üzr istəyirəm, təcrübənin həcmi, qiymətləndirilməsi, digər deməli hallar hamısı təhsil proqramı ilə müəyyən olunur. Vaxtı idi, zamanı idi və s. Amma indi təcrübənin məqsədi, həcmi və qiymətləndirilməsi təhsil proqramlarında növü, sonra növü, ondan başqa vaxtı, müddəti isə tədris planı ilə, Ali və Orta İxtisas Təhsil Müəssisəsinin tədris planı ilə müəyyən olunur. Digər bir yenilik bundan ibarətdir ki, istehsalat təcrübəsində, istehsalat bildiyimiz kimi deməli tədris bazasına baş verən təcrübədən söhbət gedir. Yəni tələbənin oxuduğu müəssisədən kənardakı tədris bazasında, təcrübə bazasında, bəli, oradan söhbət gedir. Tələbələrin fikirləri, təklifləri nəzərə alınacaqdır ki, məsələn, mühasibatlıq ixtisasında oxuyan tələbə gəlib deyir ki, mən filan bankda bu mühasibatlıq deməli bu və həmin yerdə getmək istəyirəm, təcrübə keçmək istəyirəm. Yəni bu zaman tələbənin özünə də maraqlı olacaq da. Yəni, bunu icra eləmək olurdu ki, bəzən öncədən təyin olunmuş yerlər ancaq gedir. Çox vaxt elə olub da. Adətən elə olur. Əvvəl də mümkün idi, amma bu qaydalarda biz sanki bu məsələni bir daha möhkəmləndirdik ki, tələbələrin fikirləri də deməli önə çıxsın, onların fikirləri də nəzərə alınsın. Eyni zamanda əvvəlki qaydalarda ümumiyyətlə təcrübə komissiyası nəzərdə tutulmamışdı. İndi isə təcrübə komissiyalarının yaradılması nəzərdə tutulmuşdu. Bunun ilk məqsədi ondan ibarətdir ki, tələbələr qiymətləndirilsin, təcrübə hesabatı gətirərək. Əvvəllər təcrübə hesabatı yox idi. Amma indi təcrübə hesabatı ortaya çıxdı və təcrübə hesabatını qiymətləndirmək tələbənin bilik və bacarığının qiymətləndirilməsi. Komissiya sırf bu işlə məşğul olacaq. Komissiya sırf qiymətləndirmə işi ilə. Bəli, tələbənin keçdiyi təcrübə bədən əldə etdiyi bilik, bacarıq və vərdişləri. Bu xarici komissiya olacaq belə. Xeyr, xeyr. Yoxsa elə daxil. Yəni nə mənada xarici? Bir var öz müəllimləri ilə öz komissiyasına çevrilir, bir də var ki, kənardan kimisə cəlb eləyirlər bu işə. Cəlb edə bilərlər, amma buna ehtiyac görmürük. Çünki ali təhsil müəssisəsinin özündə kafedralar, ixtisaslaşmış kafedralar var ki, məsələn, sizə nə idi, hansı ixtisası misal gətirim. Tutalım ki,
iqtisadiyyat ixtisasıdır. İqtisadiyyat ixtisası üzrə kafedra artıq ixtisaslaşıb. Onlar bilirlər ki, bu tələbə təcrübədən gedib hansı bilik vərdişləri qazanıb gəlməlidir ki, mən onu qiymətləndirim. Yəni, kənardan gətirməyə ehtiyac yoxdur. Universitet istəsə kənardan da gətirə bilər, amma bu əlavə maliyyə deməkdir. Əslində bu aktual bir mövzudur. Nə baxımından? Bir çox tələbə deyir ki, təcrübəyə ehtiyac duyulur hər hansısa bir iş müəssisəsinə gedəndə, bizdən təcrübə istəyirlər. Məncə bu tam üst-üstünə düşür ki, yəni təcrübə proqramı da təkmilləşdirilib və bundan sonra tələbələr də o təcrübədə artıq məsuliyyət hiss edəcəklər. Siz də vurğu komissiyadan qiymətləndirmədən də keçəcəklər. Mən o sualınıza gələcəm. Təcrübə komissiyası ilə bağlı başqa digər tələbələrə verilən üstünlüklərdən danışım. Təcrübə komissiyasının digər bir səlahiyyəti ondan ibarət olacaq ki, artıq yeni qaydalarla biz axı tələbələrə əmək fəaliyyəti ilə məşğul olubsa, həmin əmək fəaliyyətinin tanınması icazəsi də verilib. Məsələn, mənim bəli, əvvəlki qaydalarda bu yalnız qiyabi tələbələrə şamil olunurdu. Bəli. Amma yeni qaydalarda biz ümumiyyətlə əyani və yaxud da qiyabi tələbələri fərqləndirməmişik, hamıya eyni münasibət bəslənilib və istər əyani, istər qiyabi tələbənin əmək fəaliyyəti varsa, bu əmək fəaliyyəti Ali Təhsil Müəssisəsinin müəyyən etdiyi təcrübə komissiyası tərəfindən tanına bilər. Aha, söhbət hansı təcrübədən və yaxud iş fəaliyyətinə gedir? Yəni, istənilən. İxtisas üzrə. Təhsil illərindəki iş müddətdə nəzərə alınır, yoxsa yox, əgər sərbəst işləyirsə? Əslində, qanunvericilikdə konkret yazılmayıb. Yox, yazılmayıb məhz təhsil müddətində. Amma ola bilər ki, məsələn, təhsil müddətinə qədər ki dövrdə o həmin təcrübəni qazanıb. Keçib. Amma gəlib təcrübə komissiyasına və təcrübə komissiyası müəyyən edir ki, bu artıq həmin biliklərini, səriştələrini unudub və yaxud da itirib və s. O halda o, əgər komissiya deyir ki, yox, sən yenidən getməlisən, o məcburda... O zaman getməli. Bəli. Əgər yox, komissiya müəyyən edir ki, insanın təcrübəsi yerində, yəni biliklər, bacarıqlar yerində qalıbdır, unutmayıb. O zaman... Yetəcrar təcrübəyə ehtiyac duyulur. Ehtiyac yoxdur. Komissiyadan keçmiş hesab olunur. Qiymət verilir. Qiymət verilir. Bəli, qiymət verilir və həmin kreditlər qazanılır. Nə gözəl. Kreditə gəlmişkən, bayaqki sualınızı, deməli, əvvəlki qaydalardan fərqli. Ümumiyyətlə, təcrübə qaydalarının yazılmasının əsas zərurəti nə oldu? 2020-ci ildə ali təhsil pilləsinin bakalavriyyat səviyyəsi üzrə, 2021-ci ildə orta ixtisas təhsili pilləsinin ixtisasları üzrə təhsil proqramları yeniləndi. Bütün ixtisasların təhsil proqramları yeniləndi. Və orada olan ən böyük və bugünkü günümüzə gəlirik, bu niyə zərurət yarandı? Ən böyük yenilik ondan ibarət oldu ki, biz deməli, orta ixtisas təhsil proqramlarında yekun dövlət attestasiyasını tamamilə yığışdırdıq və ona verilən kreditlər verildi təcrübəyə. Eyni zamanda bakalavriyyat səviyyəsində hal-hazırda 153 ixtisas var. 153 ixtisasın 69 ixtisası, bu 45% deməkdir. 45%-ində də yekun dövlət attestasiyası yığışdırıldı və tamamilə bütün semestr 30 kredit, bir semestr, bu 6 ay deməkdir də, təcrübəyə verildi. Bunun əsas məqsədi sizin sualınıza gəlsək, ondan ibarət idi ki, tələbə bilirik ki, bizim əmək bazarımızda məzun əmək bazarına gedərkən deyir ki, sənin təcrübən yoxdur, mən səni işə götürə bilmərəm. Və bunun xeyli şikayətlər gəlir də, bunu bağlı paylaşırlar. Bəli, haqlı şikayətlər. Axı, mən harada təcrübə əldə eləyim ki, siz məndən təcrübə tələb ediniz? Artıq cavabı var necədir? Bəli, artıq cavab var, çünki biz artıq tələbələrimizi 6 aylıq təcrübəyə göndəririk. Bu, böyük bir müddətdir. Əlbəttə, böyük bir müddətdir və sabah əmək bazarını işə götürənlər bəhanə edə bilməyəcəklər ki, sənin təcrübən yoxdur, mən səni işə götürmürəm və 6 ay tələbə təcrübəyə gedir, təcrübəsini qazanır və kreditlərini toplayır, 30 kredit və beləliklə sabah məşğulluğa artıq hazır olur. Bu yeniliklər tətbiq oldu mu artıq, yəni bundan yaralananlar varmı, yoxsa hələ bu gələcəkdə nəzərdə? Nazirlər Kabinetinin qərarına əsasən yeniliklər sentyabr ayının 15-dən olacaq. Niyə? Çünki 20-ci ildə qəbul olan tələbə 21-ci ildə artıq bu il bitirir. Biz onların tədris prosesinə mane olmaq istəmədik. Kimlər ki bu il bitirir, onlar köhnə qaydalarla gedəcək ki, belə ali təhsil cəmiyyəti arasında anlaşılmazlıq olmasın ki, köhnə ilə mi gedim,
yeni. Ona göre konkret bend yazdık. Onlardan hele de təcrübə soruşacaklar yani. Ama yeniler artık. Sevindirici bir hal oldu həqiqətən də. Həm tələbələr üçün sevindirici bir haldır. Həm də sizə ünvanlanan bəlkə də çox sualın cavabıdır ki, təcrübəni artık 6 ay keçəcəksiniz. Bəli. Bu da kifayət qədər bir müddətli bir iş müddətinə bərabərdir. Bəli, ona göre də təkmilləşəcəklər. Nə xoş ki, bax, bu təcrübə də təkmilləşdirilib, vurğuladınız hansı zərurətdən irəli gəlib. Biz sizə buna göre xüsusi təşəkkürümüzü bildirik ki, sadə şəkildə hər şeyi gözəl izah etdiniz bizə. Səslənmək istəyirsinizsə, sözünüz varsa tələbələrə, bəlkə nəsə bir mesajınız var, buyurun səsləndirə bilərsiniz. Bəli, tələbələrə mesajım ondan ibarətdir ki, mütləq bu təcrübədən istifadə etsinlər. Mütləq onlar çünkü kifayət qədər şərait yaradılır. Çox yaxşı fürsətdir. Çox. Bəli, çox yaxşı fürsət. Ümumiyyətlə, indi, məsəl üçün, bizim, mən öz dövrümdən deyirəm, mənim oxuduğum dövrdən indiki dövr tamamilə fərqlənir. İndi tələbələr üçün o qədər imkanlar yaradılıb. Tələbə kreditləri hamısını özü. Bəli, xaricdə təhsil, burada təhsil, biz dövlət sifarişini bilirsiniz. Nə qədər qalıb. Bu il 50% çatıb dövlət. Siz təsəvvür edirsiniz. 50%. Yəni ölkəni, ölkədə oxuyan tələbələrin yarısı dövlət sifarişini oxuyur. Yəni o qədər imkanlar yaranır və təcrübə bütün ixtisasın, yəni məzun olmaq üçün əsas təhsil proqramının əsasını, özəyini təşkil edir. Ona görə mən tələbələri çağırıram ki, mütləq bu 6 aydan faydalansınlar. Məncə bunu təhsilimizin növbəti uğurlu addımı kimi dəyərləndirmək yerinə düşəcək. Həqiqətən də. Sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Elm və Təhsil Nazirliyinin Elm və Ali Təhsil Siyasəti Şöbəsinin baş məsləhətçisi Vüsalə xanım Qurbanova bizlə bərabər idi. Yenidən növbəti uğurlu işlərdə görüşmək ümidilə. Təşəkkür edirik sizə. Çox sağ olun. Və uğurdan danışırıq. Uğurlu layihələrimizdən